İçəridə lampalar var. Onlar həqiqətən o vaxt olub, yoxsa yenicə olub? Yəqin ki, həmin lampalar həmin vaxt olub. Otel eyvanına oxşayır o lampalarla qatarınız. Vaqonun bu hissəsi daha çox 19-cu əsrə aid olan qatarları xatırladır. Xüsusilə bunlar, bilmirəm nə üçündür, amma Levi Zakrit Vozvere yazılmış. Bunlar nə üçündür bu hissələr? Səhv eləmirəm, siz qoyursunuz ona, qapıları açıb bağlamaq üçün. Bunlar da qapını açıb bağlamaq üçün. Bəs bunlar nəyə göstərir? 10A, 20A? 10A, yalancı, bizim sahə deyil yəni. Hə. Nəzarət köbəsiyik. Bəs bu necə bomba? O səhv eləmirəm, ən tuvalı olmalıdır. Buradan idarə olunur da qapını. Bəli, kabinə burası. Kabinə burası. Aydınlıdır. Yeri biraz balacadır. Bilmirəm, 20-ci əsrdə nəcə istifadə ediblər bundan. Nəcə olub ki, darıxmıyıblar bunda, amma maraqlı görünür. Hər halda eksponat üçün məncə elə qalırsa yaxşıdır. Gördüyünüz bu vaqonlar 40-55-ci illərdə istehsala buraxılıb, hazırda təmir olunub. Bütün demək olar ki, telekanallardan jurnalistlər var. Və təbii ki, metroloq. Meteoroloq yox. Meteoroloq yox, metroloq. Əvvəldə elə bildim ki, istifadəyə bıraxacaqlar bu vaqonları, amma dedilər ki, xeyr, istifadə olunmayacaq. Burada yəqin ki, pərdə olub, Nicad, bu hissələrdə. Nə olub? Burada da o vaxtı Neflislaniyatsa yazılırmış, indi söhkənməyən yazılır. Nicad blog çəkəcək, yəqin ki, bir ilə görəcək o blogu, ya da ki, baxacaq, bəyənməyəcək, deyəcək ki, bax ki, mən bunu paylaşmıram. Əsasən, oturacaqları yaxşıdır, çox möhkəmdir. Necə günə olacaq? Bu gün və sabah, 2-3 gün ərzində hələ ki, qatarlıqda olacaq, kim istəsə İtalya şəhər metro stansiyasında gəlib baxa bilər, şəkil çəkdirə bilər, istəsə video da çəkə bilər, yəni icazə var. Gördüyüm qədər ilə. Nizad da qərara gəldi ki, vlogunu telefonla çəksin. Bəli, Səməd qabaqlayır deyə mən telefonla çəkməyə məcbur olacaq. Canın sağ olsun. Tək sən Səməd qabaqlasın. Təşiş gedir, yoxsa çıxa bilir? İçəridə lampalar var. Onlar həqiqətən vaxt olub, yoxsa yenicə olub? Yəqin ki, həmin lampalar həmin vaxt olub. Otel eyvanına oxşayır o lampalarla qatarınızı. Yəni, başqa işıqlandırma sistemi məncə olmayıb. Hələ mən fikirləşirəm ki, o vaxt bəlkə şam işığından zaten, kərəsin lampası da var. Yəni, kərəsin lampası daha real görünərdir, nəinki bu lampalar. Yəqin hələ çox. Ən maraqlı görüntülərdən biri də bu lampalardır. Bakın. Sanki vaqonda deyilsən. Hansısa bir otelin koridorundasan, eyvanındasan, belə bir şey xatırladır bu lampalar.